Saatlı rayonunda Malqara oğurları saxlanılıb. Bu barədə Ümid TV-nin Naran bürosuna Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan məlumat verilib. Belə ki, Saatlı rayonu Cumhurçu kənd sakini Feydullah Hüsnün fevralın 14-də rayon polis şöbəsinə ərizə ilə müraciət edərək kəndin çöl sahəsindən ona məxsus 21 baş iri və xırda buynuzlu heyvanın oğurlandığını bildirib. Saatlı rayon Cumhurçu kəndi ərazisində yaşayan Muradov Elburus İmran oğlu 14 fevral 2019-cu il tarixdə Saatlı rayon polis şöbəsinə ərizə ilə müraciət edərək ona məxsus olan 25 baş xırda buynuzlu qoyun heyvanlarının oğurlanmasını bildirmişdir. Həmin şəxsin ərizəsi əsasında fakta görə İstintaq bölməsində Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 177.2.3-cü maddəsi ilə cinayət işi başlanmışdır. Aparılmış istintaq və əməliyyat tədbirləri nəticəsində müəyyən olunmuşdur ki, həmin cinayəti Sarıyev Sakin Mehralı oğlu tanışı Abbasov Sahil Lənkəran oğlu ilə birlikdə törətdiyi müəyyən olunmuşdur. Hər iki şəxs Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 177.2.1 və 177.2.3-cü maddələri ilə şübhəli şəxs qismində tutulmuşdurlar. Cinayət işində istintaq tədbirləri davam etdirilir. Saatlı rayon polis şöbəsində əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri ilə oğurluğu törətməkdə şübhəli bilinən rayon sakinləri Sakin Sarıyev və Sahil Abbasov saxlanılıblar. İndirilmə zamanı saxlanılan hər iki şəxs törətdikləri cinayət əməlini etiraf ediblər. Oğurlanan malqara sahibinə təhvil verilib. Faktla bağlı Saatlı rayon polis şöbəsinin istintaq bölməsində araşdırma aparılır. Arif Balakişiyev, Ümid TV, Saatlı. Nə edəmsən?